Hamı salam dostlar. Bu videoda biz deməli 6-cı sinif sınaq 7 Friedel baxacağıq suallara. Sınaq olub. Onu atdılar mənə. Şagird atıb. Şagirdin əslində düzləri burada kifayət qədər var. Xoşum gəldi şagirdin yazısından. Bəzi səhvlər edib. Onu da təkmilləşdirə bilər. Bir də üzrlü sayım. Bundan qabaqki videolarda şəkil üzərində deyə səs yox idi. Bu videoda səs var deyə ola bilərsin ki, evdən hansı bir səs gəlsin. Uşaq biraz səs-küylüdür. Ona görə üzrlü sayarsınız. Baxaq suallara vaxt itirmədən. Deməli, riyaziyyatdır. 21-ci sualdan başlayırıq. 60 nəfərin olduğu qrupda hər bir nəfərə 250 millilitr su paylanacaq. Onda ağla gəlir ki, 60-ı mən nəyə vurmalıyam? Baxın, şagird burada yazıb. Ondan gedək. Bir-bir yoxlayaq şagirdi. Baxın, 60-ı nəyə vurub? 250-yə. Düzdürmü? Düppədüz. Niyə? Çünki 60 nəfərdir. Hər birinə də 250 millilitr su düşür. Burada məsələ nədir? Millilitrdən söhbət gedir. Axırda amma səndən soruşur ki, neçə litr? Mən 60-ı 250-yə vuranda şagirdin yazdığı ilə razılaşıram. 15.000 millilitr alıram. Məndən litr soruşur. Bizə bilirik ki, 1 litr 1000 millilitrdir. Onda mən aldığım 15.000-i 1000-ə böləcəm. 1000-ə böləndə də 1, 2, 3 sıfıra silsəm qalacaq 15 litr. Şagird doğru yazıb. Deməli 21 şagird doğru yazıb. Cavab B variantı. Növbəti 22. Bu da kifayət qədər şablon sualdır. AB birdən fərqli qarşılıqlı sadə ədədlərdir. Biz bilməliyik ki, qarşılıqlı sadə ədədlərin əbobu nəyə bərabərdir? Təbii ki, 1-ə. Üzərinə gəlinsin. Əkobları isə onların hansına bərabərdir? Yəni A vur B-yə bərabərdir. Bərabərdir 57 yazıb. 57. Onda belə çıxır ki, AB nə olmalıdır? 56 olmalıdır, düzdürmü? Çünki AB 56-dır, 1-lə toplanıb olub 57. İndi o hansı ədədlərdir ki, A-nın yerinə yazmalıyıq və yaxud da B-nin yerinə yazmalıyıq? Burada fərq yoxdur, hasildir. Hansı ədədlərdir ki, qarşılıqlı sadə ədədlər deyib axı. A ilə B qarşılıqlı sadə ədədlər, hasilləri də 56-dır. Təbii ki, deyirsiniz ki, 7 ilə 8. Baxın, şagird də burada 7 ilə 8-i qeyd edib düz yazıb. Biz də bilirik ki, A, B-nin cəmini soruşur bizdən. Fərqi yoxdur. A 7 olardı və yaxud da B. Onsuz bunları toplayacağam. 7-nin 8-nin cəmi də mənə 15 verər. Cavab C variantı şagird doğru yazıb. Əhsən. Növbəti sual bizdə belə bir asan bir həndəsə sualıdır. Biz bilirik ki, əgər ln bir tənböləndirsə, onda belə çıxır ki, buradakı bucaqla buradakı bucaq, yəni KLN bucağı ilə NLN bucağı bərabərdir. Bərabərdirsə onda belə çıxır ki, burada verilən bu ifadələr x üstə yazın 10 dərəcə, 2x çıxılsın 10 dərəcə bir-birinə bərabərdir. Şagird doğru yazın. Baxın, x üstə yazın 10 bərabərdir, 2x çıxılsın 10. Buradan 2x-in yanına x atanda nə olacaq? 2x-dan x çıxanda x qalacaq. Bu çıx 10 da gələcək. Onun yanına toplanacaq 20 olacaq. Yəni x 20 şagird doğru yazıb. X 20-dir, tələsmə. Aparıb burada yerinə yazsam. Burada yerinə yazsam nə alaram? Deməli, x-in yerinə 20 yazsam, 20 ilə 10-u toplayanda buraya yazıyor 30 dərəcə. Biz demişdik, tənbölən daxil. Deməli, belə çıxır ki, burada 30 dərəcədir. NLM bucağıdır. 30-30. Bizdən soruşur KLM bucağını. KLM. Ümumi bucağı soruşur. 30-30-60. C variantı şagird doğru yazıb. Əhsən. Sonra növbətidə yenə şagird, baxın, buraya yazıb 9-9-9. Deməli, şagird yetərli qədər biliklidir ki, belə bir qaydanı bilir. Burada qayda nədir? Belə bir qaydamız var. 20-dən 11-i çıxanda, yəni belə deyək də, sürətlə məxrəc arasında fərqlər eynidirsə, əgər düzgün kəsirdirsə, məxrəci böyük olan daha böyükdür. Belə deyirəm. Əgər fərqlər eynidirsə, baxın, 20 ilə 11-in arasında 9 fərq, 38 ilə 29-un arasında fərq 9-dur. 29 ilə 20 arasında fərq 9-dur. Əgər fərqlər eynidirsə, 9-dursa, fərqi yoxdur, fərq neçədir? Fərqlər eynidirsə, mənim dediyim qayda həm düzgün olmayan, həm düzgün olanlara da aiddir. Deyəcəm, düzgün kəsirlər də verib bizə. Düzgün kəsirlərdə məxrəci böyük olan böyükdür. Düzgün olmayanda isə məxrəci kiçik olan böyükdür. Burada düzgün kəsirlərdir. Düzgün kəsirlər isə məxrəci böyük olan böyüksə B böyükdür. B böyükdür. Sonra məxrəci böyük olan 29 gəlir, yəni C böyükdür. O da böyükdür nədən? A-dan. Ya belə verə bilər cavabı, B böyükdür, C böyükdür A-dan, ya da verə bilər bunun əksi. A kiçikdir C-dən, o da kiçikdir B-dən. Baxın, B variantına verilib. A kiçikdir C-dən, o da kiçikdir B-dən. Şagird düz yazıb, əhsən. 25. 25-i də şagird, bir dəqiqə baxım. Bəli, düz yazıb, əhsən. Deməli, ən böyük fərq 18-dirsə, biz bilirik ki, ən böyük fərq nədir? Böyük ilə kiçik ədəd arasındadır. Burada hal-hazırda kiçik ədədimiz 17 götürsək,
17-də düzdürmü? Bilmirəm də indi A 17-dən kiçik olacaq yoxsa yox, onu hələ bilmirəm. A əgər 17-dən yəni 90 kiçik ədədimiz 17 olsa, A da burada ən böyük ədəd olsa, iki ehtimal var da. Burada A ya ən böyük olmalıdır, ən kiçik. A ən böyük olsa, onda belə çıxır ki, mən A'dan 17 çıxanda 18 almışam. Çünki ən böyük fərq 18 deyir. Yəni A nədir? A belə çıxır ki, onda 35-dir. Baxın, A-nı yenə 35 yazsaq, ən böyük ədəd düzdürmü buradakı sırada? Ən böyük ədəddən 17-ni çıxsam kiçik ədədir. Ən böyük fərqi mənə alacaq nə? 18. Deməli, A-nın bir qiyməti 35-dir. Cavabda baxın, burada yazıb, düz yazıb. 35-dir bir qiyməti. Bir qiyməti isə A-nın ən kiçik qiyməti götürək. A burada ən kiçik qiymətdir. Onda belə çıxır ki, yerdə qalanlardan biri böyük olmalıdır. O da nədir? 33-dür. Yəni 33-dən mən A-nı çıxsam, cavabım 18 eləməlidir. Ən böyük fərq deyir axı 18-dir. Cavabım 18 eləməlidir. A da burada nə olar? 15 olar. Deməli, A-nın bir qiyməti də 15-dir. Şagird düz yazıb. Və mənə deyir ki, A-nın ala biləcək qiymətlərin cəmini tap. 15 ilə 35 toplayanda 50 cavabını alarıq. Cavab A variantı Həsən. Sonra 26. Bu da bəsit sualdır. Şagird doğru yazıb əlbəttə ki. 27-nin deyir sağına n rəqəminin, n rəqəmdir. 27-nin sağına yazsan x, soluna yazsan isə y qalınır. Y-dən x-i soruşur. Deməli, birinci y yazacağam. Yəni soluna yazacağım. 27-nin soluna mən əgər yazıramsa n-i, 27 yazıram, sonra soluna n qoyuram. Bax, soluna birinci n yazıram. Sonra sağına yazıram və bunları çıxıram. Çıxıram, 27 yazıram. Sonra sağına yazıram bunu. 27-nin sağına n yazıram və burada fərq mənə neçə verir? Baxın, y-dən x çıxanda fərq mənə neçə verir? 252. Yazıram 252. 252. İndi fikir verin. Çox rahatlıqla görünür ki, 7-dən nə çıxanda 2 eləyər? Təbii ki, 5. N-in yerinə 5 olmalı. Həqiqətən də burada yazsaq, n-in yerinə 5 yazsaq, deməli, burada axı, baxın, burada 2 qalıb. 2-dən 7 çıxan bilmirəm. 5 buna 1 yadda verir. 12-dən 7 çıxanda bura 5 düşüb. Və burada 5 artıq 4 olub. 4-dən 2 çıxanda da bura 2 düşüb. Düpbədüz. Deməli, n-in yerinə olmalıdır? 5 olmalıdır və cavab da D variantı. Şagird düz yazıb. Növbəti sual da şagird düz yazıb. Əhsən. Bu biraz baş işlətməli sualdır. Deməli, mənə deyir ki, düzbucaqlının tərəfləri natural ədədlərdir. Eyni uzunluğun əbobu 9-dur, əkobu 18-dir. Əgər əbob 9-dursa və bunlara mən bir natural ədədlər olduğu üçün bunlara mən bir x-dən y desəm, tutaq ki, natural ədəd və yaxud da a ilə b deyim də. Bax, tərəflərinə a ilə b desəm, bunların əbobları 9-dursa, a-nı mən bu şəkildə yaza bilərəm. Baxın, əbob 9-dursa, a bərabərdir 9x şəklində yazım. Ya da əvvəldən belə götürüm də, baxın, ədədlərimi bu götürüm. 9a ilə 9b-dir ədədlərimiz. Bax, bunların əbobu, əgər a ilə b qarşılıqlı sadə ədədlərdir, ya a ilə b qarşılıqlı sadə ədədlərdir, onda bunların əbobu 9 olacaq. 9 olacaq. Və əkobları isə bunların olacaq 9 vurulsun, ortaq vurgu seçirəm və bunların qarşılıqlı sadə ədədlər də a ilə b. 9 vurulsun, a vur b olacaq. Və bu da mənə bərabərdir, əkob 108 daha bərabərdir 108. Aha, 108. Deməli, buradan AB-nin hasili nə olacaq? 12 olacaq. Çünki 12-nin 9 avında 108 eləyir. AB qarşılıqlı sadə ədədsə 12-dirsə, onda A ilə B nədir? 3-dən 4-dür. 3-dən 4-dür. Və yaxud da 4-dən 3 fərqi yoxdur. 12 olan hansı var? 1, 12, bu çox olacaq. Bizə deyir ki, perimetrin ən kiçik qiymətini tap. 1, 12 də verə bilərəm əslində. Qarşılıqlı sadə ədəd. Bunda çox olacaq. Çünki niyə? 1 versəm A-ya tutaq ki. A olacaq burada 9 vur 1, 9. Bu 12-ni B-yə vursam olacaq onda nə? 108. 9-dan 108. Hələ bunu da toplayıb 2-yə vurmalıyam. Perimetr tapacaq. Ona görə mən 1, 12 versiyam yoxdur. 3, 4 yaxşıdır. Başqa versiya nə var? 2, 6. O da qarşılıqlı sadə ədəd deyil. A-nın B-yə qarşılıqlı sadə ədəd demişəm. Başqa versiya yoxdur. 4-dən 3 yerlərini dəyişməsidir də. 4-dən 3. Onda mənim ədədlərim axı 9A ilə 9B idi. Onda, bir dəqiqə mən buranı sileyim. Onda baxın, A-nı yenə 3 yazsam olacaq 27. Yəni, bura 27. B-ni yenə də 4 yazsam olacaq 36. Baxın, şagird də burada qeyd eləmişdi, 27-dən 36. Yəqin düşünmə yolunu eləyib, əhsən. Deməli, 27 ilə 36 mənim tərəflərimdir. Uzunluq 36-dır, n də 27-dir. Mən də perimetri necə taparam? Təbii ki, 27-dən 36-nı toplayaram, 63. Vuraram 2-yə. 2 vurulsun, A üstə gəl B düsturuna görə. Bu olacaq nə? 126. Cavab burada C variantı. Şagirdə, təbii ki, əhsən. Belə bir çoxluq sualdır, asan bir sualdır. Belə tip suallarda uşaqlar, düşünün ki, bu C var ha, baxın, bu düzbucaqlı var ya, burada C. Düşünün ki, bu tam rənglidir. Baxın, tutaq ki, bura rəngli olsaydı. Bura rəngli olsaydı. Nə olardı? Bir dənə bütöv C olardı. Onda, axı C-dən, baxın, C-dən o rənglədiyim hissəni çıxmalıyam. Ona mənim cavabım bu şəkildə olmalı. C çıxılsın. C çıxılsındırsa, deməli, A variantı ola bilməz.
B variantı ola bilməz. D variantı ola bilməz. Cavabım C variantı. Çox sadə. Bəs niyə A-nın B-nin keçməsini çıxıb? Çünki mən hal-hazırda görürəm də, baxın oraya yazdığım o hissə var ha. A-nın B-nin nə idi? Ortaq yeridir də. A-nın B orada görüşüblər. Keçməsini çıxır. Yəni C-dən A-nın B-nin keçməsini çıxırsan. C variantı. 29. 29-a deməli nə edirəm? Mənfi 2-nin bir var. Bax, fikir verin bura. Mənfi 2-nin bir var mötərizə kvadratı. Bir də var mənfi 2-nin kvadratı. Bunlar fərqli şeylər. Mənfi 2 mötərizə kvadratı müsbət 4 eləyir. Mənfi 2-nin kvadratı isə mənfi 4 eləyir. Mənfini saxlayır əvvəldə. Bunları da unutmayın ha. Burada isə deyir ki, mənfi 2 sonra kubu. Deməli, mənfi 2-nin kubu eləyir mənfi 2-nin kubuna yazırsan eləyir 8. Kiçikdir m kiçikdir. Mənfi 4-ün mötərizə kvadratı. Yəni mənfi 4-ü mənfi 4-ə vur. 16. Müsbət 16. 16 ilə 8 mənfi 8 heç biri daxil deyilsə, bunların arasında neçə tam ədəd soruşursa, onda 16-dan çıxırsan mənfi 8-i, bunlar heç biri daxil deyil, axı bir dənə də 1 çıxırsan. Bax, belə bir qayda var. 16-da mənfi 8-dən toplanır 24 eləyir, 24-dən 1 çıxanda 23 eləyir. Təbii ki, şagird bir sayıb da eləyib, düppədüz yazıb. Sonra A üstəgəl 3, B çıx 2 qarşılıqlı sadə ədədlərdir. Belə bir kəsir nisbəti verilirsə uşaqlar, yadda saxlayın ki, bu kəsir əgər qarşılıqlı sadə ədəddən söhbət gedirsə, ixtisar olunmalıdır. İxtisar olunmayana qədər davam etməlidir. 42 ilə 48 biz bilirik ki, ixtisar olunsa 6-ya qədər, yuxarıda 7 qalır, sürətdə, məxrəcdə isə 8 qalır. 7 ilə 8 qarşılıqlı sadə ədədlərdir. Belə çıxır ki, A üstəgəlsin 3 7-yə bərabərdir, B çıxılsın 2 8-ə bərabərdir. Onda A-nın yerinə mən 4 yazmalıyam ki, 4 ilə 3-ü toplayanda 7 eləsin. B-nin yerinə 10 yazmalıyam ki, 10-dan 2 çıxanda 8 eləsin. Vəssalam, A ilə B-nin cəmi soruşur. 4 ilə 10-un cəmi 14 A variantı şagird düz yazıb. Hələ ki, şagirdin deyəsən səhvi yoxdur. Sonra, burada biraz görünmür. Biraz bulanıq düşüb. Ümidvaram ki, burada sual bu formadadır. Biraz sualı sərgiyə salım. Sual bu formadadır. Modul mötərizə mənfi 11 mötərizəni bağlayıram. Mötərizəni bağlayıram. Üstə gəlinsin. Deməli, mötərizə mənfi 7 modulu bağlayıram. Üstə gəlinsin görürəm. Deməli, modul 10 bölünsün mötərizə, yəni mənfi 2 modulu bağlayıram. Sualı bu formada görürəm. Bunun qiymətini soruşur. Deməli, bir dənə mötərizəni bağlayayım. Deməli, mən birinci burada baxıram birinci modula. Burada görürəm ki, mənfi 11 üstə gəlsin mənfi 7. Bunlar nə olur? Mənfi 11 ilə mənfi 7-ni toplayanda mənfi 18 edir. Yəni, mötərizənin içində, modulun içində daha doğrusu, modulun içində mənfi 18. Modulda mənfinin neyini edir? Müsbətə çevrilir. Yəni, buranın qiyməti olur nə? Müsbət 18. Sonra ortada burada üstəgəl var. Qoyuram üstəgəl. İndi gəlirəm nəyə? 10-u mənfi 2-yə böləndə eləyir cavabımız mənfi 5. Mənfi 5 modulun içindədir deyə olur müsbət 5. İndi baxın, 18 üstə gəlsin 5 neçə eləyir? Düz yazdım mı mən? Onda çıxmaymış da ortada. 18 ilə 5 23 eləyir, cavabda yoxdur. Burada çıxmaymış. Bax, görürsünüz, sualı tam görmürəm. Burada modulla modulun arasında çıxma var. Deməli, 18-dən 5-i çıxırsınız, cavabımız 13 eləyir. Variantlarda var. A variantında var. Şagird B-ni qaralayıb, yəqin ki, A-nı seçib. 13 eləyir cavabımız. Mən burada sualda biraz görmədim işarələri. Ona görə biraz problem yaşadım. Sonra 31 idi. 32. 32-də uşaqlar mən nə edəcəm? Elə şagird doğru yazıb. Şagird doğru yazıb əslində. Mən adətən onluq kəsinə işləmirəm. A torbasındakı toplara mən 100x deyirəm. Faiz məsələn həmişə 100-nə işləyirəm deyə bu yola atıram. Amma şagird bura baxın burada təbii ki, məncə düz yazıb. Çünki cavabı düzdür, 4-də 3 cavab. Bu hissədə düz yazıb məncə. Deməli, 100x, B-yə isə 100y deyirəm. Niyə? Çünki B-də fərqli ola bilər, eyni də ola bilər, fərqli. Onda 100x-in 64% nə olur? 64x. 64x A-dadır, yəni ağ rəngdə. 100y-in də 36% ağ rəngdədirsə, deməli olacaq nə? 36y. 36y B-dədir. Deməli deyir ki, bu iki torbada toplanan hamısının, yəni 100x, bir də 100y. Nə qədər eləyir? 100-ü mötərizə xaricdən çıxarırsan, x üstə gəlsin y eləyir. 100 x üstə gəlsin y eləyir. Ümumi. Bunun da 48%-ni tapırsan, yəni vurursan 48-ə, bölürsən 100-ə. Baxın, burada 100-lər ixtisar gedir.
Yəni 48 vurulsun x üstə gəlsin y qalır. A torbasındakı topların sayının B torbasındakı topların sayını tapın. Bu iki torbada topların hamısının 48% ağdır. Hə, 48% ağdır. Onda mənim tapdığım bu 64x, bir də 36y var. Bunların cəmi nə verir? Ağ verir də. Onda mən yazmayım 64x üzərinə gəlsin 36y bərabərdir. Baxın yuxarıda aldığıma. Yuxarıdan almışdım 48 x üstə gəlsin y, x üstə gəlsin y vurulsun 48. Niyə belə yazdım? Çünki orada yüzlər ixtisar getdi. 100 var idi, yuxarılar ixtisar getdi. Burada vurub atsaq deməli 64x sağdadır, daha soldadır. Buradan vurup atsam olacaq nə? 48x üzərinə gəlsin 48y. Düzdürmü? 48x sola keçirəndə 64-dən 48-dən 16x olacaq. Bərabərdir. O 48y-dən 36-nın sağ tərəfə çıxanda olacaq 12y. 4-ə bölsəm, deməli 4x bərabərdir 3y olar. Deməli, mənə deyir ki, A torbasındakı topların sayını, yəni x, y-ə bölmək istəyir. X-in qiyməti təbii ki, burada 3k olar da, yəni 3 götürə bilərsiniz. Nisbətdən söhbət gedirsə, y-in qiymətinə burada 4 götürə bilərsiniz. Mənə soruşur ki, A-dakı torbadan topların sayının B-dəkinin nisbətini tapın. Onda 3-ü böləcəksiniz 4-ə. Bəs tamam. Cavab burada B variantı. Şagir doğru yazıb. Əslində mən 3-ü 100-ə vurub 300-ü 400-ə böləcəm. Orada ixtisar gedir də. Yəni nisbətdə elə tapdığı cavabları bölün getsin. Sonra bizə sadə ədədlə bağlı bir sualdır. A ədədinin sadə deməli olmayan bölənlərin sayı. Sadə olmayan bölənlərin sayı. Uşaqlar. Ədədimiz burada nə şəkildədir? Bax, sadə vuruq nədir? 2-dir. Üzərində nə yazmalıyam? 3. Bax, şagird düz yazıb. 2-nin üstü 3. Sonra 3-ün üzərində nə yazmalıyam? 1. 5-in üzərində nə yazmalıyam? 1. Qrafikdə hamısı var. Hamısını şagird düz yazıb. 2 üstü 3, 3 üstü 1, 5 üstü 1. Əlavə burada iş görüb 120 yazıb. O 120-yə ehtiyac yoxdur. Bu şəkildə. Uşaqlar, mən bunun natural bölənlərin sayını tapın desəm, 3-ü 1 vahid çoxaldıb, qüvvətlərə baxırsınız. 1-i 1 vahid çoxaldıb, 1-i 1 vahid çoxaldıb, bir-birinə vuracaqsınız. Yəni 4-ü vuracaqsınız 1-i 1 vahid çoxalanda 2-yə, 1-i 1 vahid çoxalanda 2-yə. Yəni qüvvətləri 1 vahid çoxaldırırsınız, vurursunuz həmişə. Natural bölən soyursanda, natural bölən. Burada nə olur? 16 olur. Düzdürmü? İndi fikir ver. Bu ümumi natural bölənlərin sayıdır. Sadə olmayanı istəyir. Sadə olmayanı istəyəndə sadə bölənləri çıxırıq. Sadə olmayan bir də sadə deyil axı. Birinə sadə ilə mürəkkəb. Bir dənə biri çıxırıq. Birinin özünü. Yəni sadə vuruqlar nədir burada? Sadə bölənlər daha doğrusu. 2, 3, 5 sayı nə qədərdir? 3. Bir dənə 1 var burada. Birinin özü də sadə olmayanda da 4. Deməli 16-dan çıxacam 4-ü. 4 dənə ədədi. Yəni 2-ni, 3-ü, 5-i, bir də 1-i. 4 dənə ədəddir. Olacaq 12. Yəni sadə olmayan bölənlərin sayı 12 dənədir. Cavab B variantı. Şagird düz yazıb. Növbəti sual. Deməli, ruslar ingilislərdən 20% deməli, çox olacaq. İngilislərdən almanlardan 30% çox olacaq. Aha. Deməli, uşaqlar, burada ən çox, daha sonra ən az hansı da ona 100x ver. Baxın, şagird burada düz yazıb əslində. Deyir ki, ruslar ingilislərdən, ingilislər də almanlardan çox. Deməli, almanlar burada nədir? 100x-dir. Baxın, şagird yazıb. Almanlar 100x-dir. Və İngilislər almanlardan 100x-dən 30% çox nədir? 100x-in üzərinə 30%-in gələcəksən. O da 130x. Bax 100 ilə işləmək ona görə asandır. 130x. Bəs ruslar da ingilislərdən 20% çoxdur. Bu da nə deməkdir? 130x-i vurmaq lazımdır 100-də 120-yə. 20% çoxdur axı. 120-yə. Burada sıfırları silirəm. 2 dənə sıfırı. 12-ni də 13-ə vuranda 156 eləyir. Təbii ki, x də var. 156x. Bax, şagird də burada yazıb ruslara 156x. Şagird burada hər bir şeyi yazıb. Mən sadəcə deyirəm ki, necə eləyib. Ruslara 156x, ingilislərə 130x, almanlara 100x qeyd eləyib. Mənə deyir ki, ruslar almanlardan 112 nəfər çoxdur. Yəni ruslardan almanları çıxanda 112x 112 eləyəcək. Ruslardan almanları çıxanda. Yəni 156x-dan 100x-i çıxanda olacaq nə? 56x. Bax qeyd eləyib əslində. Burada baxın, şagird burada əslində hər bir şeyi yazıb. 56x bərabər nəyə? 112-yə. Buradan da 112-ni 156-ya böləndə x-in cavabının 2 olduğunu görərəm. Hələ tələsmirəm. İngilislər neçə nəfərdir? İngilislər nə idi? 130x idi. 130-u da 2-yə vuran neçə eləyir? 260. Cavab B variantı. Şagirdə təbii ki, əhsən. Mən burada düşünürəm ki, bu sualda faizlə bağlı sualda kifayət qədər 6-cı sinifləri çətin olacaq bu sual.
Kifayət qədər. Təbii ki, bilən asan da olacaq, amma mən düşünürəm ki, mənim düşüncəmə görə 6-cı siniflərə bu sual problem yaşayacaq faizə görə. Sonra bu da şablon sualdır. 4 nəfər əgər 4 nəfər 6 günə görürsə, 3 nəfər neçə günə görər? İş məsələsində əgər 4 nəfər 6 günə görürsə, 3 nəfər çox günə görəcək. Buradan baxın 4 nəfər azaldı, amma iş çoxaldı. Onda belə çıxır ki, bunlar belə deyim, lor deyirəm, düzünə vurulacaq. 4-ü 6-ya vuracaqsan 24. 3-ü də nəyə vuranda? Təbii ki, 8-ə vuranda 24 eləyir. Deməli belə çıxır ki, burada 3 nəfər də 8 günə görər. Cavab burada C variantı şagird doğru yazıb. 36 məxrəci 24 olan bəli, şagird burada doğru yazıb, bəli. Deməli neçəsi 0-dan %25, bir də 75-dir. 0-dan %25 4-də 1 deməkdir. Şagird birbaşa yazıb. 0-dan %75 isə 4-də 3 deməkdir. 4-də 3 deməkdir. İndi isə 4-də 1-i, məxrəc 24-dür. Məxrəci 24 24-də belə deyək də K şəklində yazıb. 4-də 1-i 24-də necə yazarım? 24-də 6 yazaram, şagird yazıb. 4-də 3-ü də yazaram, 24-də 18. Məxrəclə sürətə 6-ya vururam da. Vəssalam. 6 ilə 18 arasındakını soruşur da. Çünki məxrəclər burada baxılmır. Eynidir axı. 6 ilə 18 arasında necə taparam? Bunu əvvəlki suallarda eləmişdim. 18-dən 6 çıxaram, bir dənə 1 çıxaram. Daxil deyil axı ona görə. Yəni 11 cavabını alarım. Məsələn, cavab burada D variantı doğru yazıb əslən. Sonra burada bilmirəm də 37-də nə yazıb. Məncə cavab 6-dır. Baxaq. Əgər 2 zər atırsansa, uşaq hallarsan sadə ədəd olmasını istəyirsənsə uşaqlar. Burada mənim düşüncəmə görə, yəni məntiqlə biri 1 olmalıdır mütləq. Biri də sadə ədəd olmalıdır. Çünki məsələn, sadə ədəd birini 3 götürürsən, sadə ədəd birini 5 götürürsən, 3-ü 5-ə vuranda bunlar heç vaxt sadə ola bilməz. Çünki bunun içində 3-5 vuruğu var. Məsələn, birini 2 götürürsən, birini final. Deməli, birini mütləq 1 götürməz. Vəssalam da birini 1 götürürsənsə, sadə ədədlərə vur da, 2-yə vur, 1-i vur 3-ə, 1-i vur 5-ə və bir dəqiqə, 1 yazmadım. 1-i vur 3-ə, 1-i vur 5-ə. Axı bu bir zərə görədir. Birinci zər də düşəndə. Axı bunların yerləşməsi də ola bilər. 2-ni vur 1-ə, 3-ü vur 1-ə və deməli 5-i vur 1-ə. Neçə hal oldu burada? 1, 2, 3, 4, 5, 6 hal. Cavab burada D variantı 6. Niyə yerləşməsini yazıram? O yerini biləcəyim sizə. Bax, 2 dənə zər var da. Məsələn, birinci zər, ikinci zər. Ola bilər ki, bu zər də 1 düşsün, bu zər də 2 düşsün, hasil 2 sadə ədəd olsun. Ola bilər ki, bu zər də 2 düşsün, bu zər də 1 düşsün. Axı 2 dənə hal göstərdim mən. Deməli, bunlar göstərdiyim hallar ayrı-ayrıdır da. Bunlar hesablamalıyım ayrı-ayrı. Yəni, burada deyirsiniz ki, A variantı niyə seçmirsən ki, 3 dənə hal? Ona görə ayrı-ayrı olduğu üçün burada cavab D variantı olacaq. Burada kifayət qədər asan bir həndəsə sualıdır. Burada biz bilirik ki, burada 25 varsa, burada 65 varsa, bunun cəmi 90 eləyir. Onda 3 bucaq qaydasına görə buranın cəmi 90-dırsa, burada 90 dərəcə düşəcək. 90-dırsa, bunun qarşılığı bucağa baxın. 2 dənə belə x varsa, deməli, burada qarşılığı bucaqlar var. Burada 90-dır. Vəssalam. İndi isə baxıram nəyə? Baxıram nəyə? Məndən nəyi soruşur? GCF-lə yəni burayla DC yeni. Baxın buranın cəmini soruşur. Buranın cəmi çox sadədir də uşaqlar. Baxın. 90-ı yazıq, düzdürmü? Baxın, burayla bir də bura toplasaq, bir də bu 90-ı da gəlsək, bura nə deməkdir? Açıq bucaqda 180 dərəcə. Deməli, belə çıxır ki, ox qoyduğum yerlərə nə qaldı əgər 90 gəlibsə? 90 qaldı. Yəni, şərt deyil ki, burada GCF-i, DC yeni tapacam, bunları ayrı-ayrı tapacam. Bunların ikisinin cəmi 90 olmalıdır. Çünki məndə bir dənə də 90 aşağıda var. Bunlar da üçü bir yerdə açıq bucaq əmələ gətirir. Vəssalam. İkisinin cəmi 90-dır. Cavab burada B variantı. 39. 39-da uşaqlar. Şəkil də yaza bilərsiniz. Əslində şəkilsə ehtiyac yoxdur. Burada baxın, yazıb şəkil çəkib. Şəkil çəkib göstərib. Şəkilə ehtiyac yoxdur. Bu ola bilərdi ki, 2 cür var da burada hal. Ona görə mənə deyir ki, kiçik qiymətini tap. Bax, bu deyir, yan yüzlərin kvadratlardır. Mən ən kiçik qiymətini tap deyir. Düzdürmü? Yan yüzlər kvadratlarsa, həmin o kvadrat hissəyə baxın, şəkil çəkmədə mən onun üzərində göstərim elə. Bax, bu yan üzlərə mən əgər 5 desəydim, 5, 5.
Burada o 3 desəydim əgər, bu da 3 desəydim. 3-ü vuracaqdım nəyə? Axı mən həcmi tapıram. 3 dənə ölçüsünü vurmalıyam bir-birinə. 3-ü 5-ə vuranda məndə eləyəcək cavabı 75. Cavabda da var, C variantında var. Amma bundan kiçik də cavab var. Ola bilər ki, o kvadrat üzünü olsun ki 3 götürsün, burada 5 götürsün. Bax 5-i 3-ə vuranda isə 45 cavabını alırıq. Yəni ən kiçik cavab 45-dir burada. Cavab burada A variantı doğru yazıb şagird. Yəni burada 2 dənə hal var. Ya 3-3-5, ya 5-5-3. Axı yan üzünə mən kvadrat olan üzə, burada kvadrat olan üzə 5 də verə bilərdim. 5-5 və yaxud da 3-3 kvadratdır deyə tərəfləri bərabərdir. Bu da kifayət qədər 40-cı sual imtahana düşən kifayət qədər asan sualdır. Bizə deyir ki, 3-də 1 isə hansının rənglidir? Bu 4-də 1-dir. Şagird doğru yazıb. A variantı. Buna heç baxmaya ehtiyac yoxdur. Cavab o deyil olsa da. Bu 6-da 3-dür, yəni 2-də 1 C variantı olmaz. Bax, D variantına var da 6-da nədən ikisidir. Şagird yazıb. Bu da ixtisardan sonra 3-də 1 cavabını verir. Məndən də 3-də 1 hissəni soruşmuşdu. Cavab burada D variantı. Asan sual idi. 41. Burada da şagird baxın yazıb. 3 üstə 8 günə görürsə, 4 üstə neçə günə görər? Yenə sustanın sayını artırıramsa, iş azalacaq. Artdım, azaldım. Deməli, nə olacaq? 3-ü 8-ə vuranda 24-dür. 4-ü nəyə vuranda 24-dür? 6-ya. Baxın, şagird burada qeyd edib. Bir dənə də mən yazım istəyirsiniz. 3-ə 8-dirsə, 4-ə nədir? Təbii ki, ustadan söhbət edir. 3 usta, 4 usta. 4-ə 6. Vəssalam. 4 usta nə qədərdir? 6. Amma çox təəssüf ki, deyəsən cavabı səhv yazıb şagird. Çox təəssüf. Deməli, 6, 4 usta 6 günə. Gün o məsələsi olduğu üçün bunu yazacağım 6-da 1 deyəcəm niyə? Üzərinə gəlinsin. Bəs 3 şagird 12 günə görür. Bax 3 şagird 12 günə görür. Bəs 6 şagird soruşur. 6 şagird neçə günə görər? Şagirdə çoxalmışam, buradan azalacaq. Yəni ki 3-ü 12-yə vuranda 36 edirsə, burada 6 yazmayım. 6 6 36 eləməlidir. Deməli burada olacaq 6. O da olacaq 6-da 1. İş məsələsində bir bölünsünlə işləyirsiniz uşaqlar. Bunları silirəm. Bir bölünsünlə və bunların cəmini soruşur. Deyir ki, bu və bu birlikdə də, yəni 6-da 1-ni 6-da 1-ə toplayanda deyəcək 6-da 2. 6-da 2-ni də ixtisar edirəm 3-də 1. 3-də 1-i də aldandan sonra axı bir bölünsün özümdən yazmışdım mən. Bir bölünsün işləyirəm. 1 saata gördüyü işi tapıram. Ona görə aldığınız cavabı həmişə tərsinə çevirin. 1 bölünsün 3-ü tərsinə çevirin. Olsun 3 böl 1, yəni 3. Cavab burada D variantı. Çox təəssüf ki, şagirdin artıq səhvi çıxdı burada 41-də. Çox təəssüf. Amma üzülməsin, mən 6-cı siniflər tanıyıram ki, bu sınaqdan çıxa bilməzdi çoxu. Bura qədər düz gəldi. 41-ə qədər. Yəqin ki, səhvi yox idi bura qədər. Mən bilmirəm də indi. 42-ci sualda isə 42-ci sualda düz yazıb mı görəsən? Deməli, burada baxın, torpaq hissə verib. Bax, burada torpaq hissə verib. Burada isə asfalt hissə verib. Baxın, burada görünmür deyə. Deməli, mənə nə deyir? Torpaq yolda 30 kilometrlə gedir. Torpaq yolda 30 kilometr yolla gedir. Düz yazıb deyəsən. 45 kilometr sürətlə isə asfalt yolda gedir. Səhv yazıb deyəsən. 45 gedir sürətlə 7 saata. Bax, məndən torpaq yolu soruşursa, torpaq yola mən torpaq yolunun saatına, uzunluğuna daha doğrusu. Yaxşı. Torpaq yolu bir x desəm saatına, onda 45 çıxılsın x, yəni belə deyək də. 45 olan hissəyə saatına mən x desəm, bu 30 kilometr sürətlə isə 7 çıxılsın x saata gələcək. Niyə? Çünki ümumi saat 7 saatdır. 7 saatdır. X birinə demişəmsə, birinə 7 çıxsın x deyəcəm. Bunları toplayanda 7 saatı versin mənə. Saatlardır bunlar. Yolu necə tapıram bəs? Məsafəni 300 verib. Onu necə tapıram bəs? Yolda zamanlarla sürətlər bir-birinə vurub toplayıram. Yəni 45 vurulsun x, 45x üzərinə gəlsin. 30-u vuracam 7 çıxılsın x-ə. 30-u 7 çıxılsın x-ə vuranda, 30-u 7-yə vuranda. Birinci, yaxşı, 30-u 7-yə vuranda eləyir 210. 30 çıxılsın x-ə vuranda olacaq çıxılsın 30x. Bərabərdir. Bu yol nəyi verib mənə? 300 kilometr. Bərabərdir 300-ə. Vəssalam. 45x-dən 30x çıxanda 15x. 15x bərabərdir. 300-dən də 210 çıxanda eləyəcək 70 nə idi? 90. Eləyəcək 90. 90-da 15-ə böləndə x bərabərdir 6 alacam. İndi fikir verin, buraları sileyim. Deməli, x 6-dırsa, mən x nəyə demişdim? 45-ə demişdim. Bura deməli 6 saatdır. Baş ayı düz yazıb. 6 saatdır. Deməli, bura 1 saatdır. Mənə deyir ki, torpaq yol uzunluğu nə qədərdir? 1 saat 30 km sürətlə gedən 1 vur 30-dan cavabının nə olduğunu taparam? A variantı. Doğru yazıb əhsən.
Doğru yaz bəhsən. Mən də deyirəm ki, bu sualda 42-ci sualda yenə 6-cı siniflərin çoxu səhv eləyə bilərdi. Və ya da başa düşməz sual. 43 doğru yaz bəhsən. Doğru yazıb. Deməli Əli, Əhmədin pulları var. Mən Əhmədin puluna bir x desəm, Əhmədin puluna bir x desəm və bunların cəmi 40 pulu varsa, Əlinin pulu olacaq 40 çıxılsın x. Əlinin pulu olacaq 40 çıxılsın x. X ilə 40 çıxılsın x toplayanda 40 elədi. Əli Əhmədə 5 AZ-nin, Əli Əhmədə 5 AZ-nin verirsə, Əli Əhmədə verirsə, Əhmədin pulu olacaq x üstə gəl 5. X-ün 5 var da atırmalıyam da. 40 çıxılsın x-dən də 5 çıxanda olacaq 35 çıxılsın x. 40-dan 5 çıxanda da yəni 35 çıxılsın x. Versə, onların pulları bərabər olar. Bunlar bərabər imiş. X üstə gəl 5 bərabər 35 çıxılsın x. Buradan x-i bir tərəfə yıxsam 2x bərabərdir. Deməli 35-dən də 5 çıxanda neçə alaram? 30. X də buradan bərabər nəyə? 15-ə. Düzdürmü? Deməli Əlinin, daha doğrusu Əhmədin, bax Əhməd var idi ya. Əhmədin x vermişim də 15 manat pulu var. Əlinin isə 25 manat pulu var. Çünki niyə x-in bir yerdə 40 manat pulu olmalı idi. 15-20. İndi A variantı. Əlinin 15 AZ-nin pulu var. Xeyr, Əhmədin 15 AZ-nin pulu var. Bu səhvdir. Əhmədin 25 AZ, xeyr, 15 manat pulu var. Bu da getdi. Əhmədin pulu, yəni 15, Əlinin pulunun 10 AZ-nin çoxdur. Xeyr, 15-25-dən 10 AZ-nin çox yox, 10 AZ-nin azdır. Və nəhayət bizim cavabımız D variantıdır. Əlinin pulu 25. Əhmədin pulu 15-dən 10 AZ-nin çoxdur. Bəli, doğrudur. Şagird düz yazıb. Şagird bax bu 44-cü sualı çox qəşəng yazıb. Çox qəşəng yazıb. Deməli 1 saatda 2 dəfə çoxalır. Bax bakteriya tutaq ki 1 saat keçibsə olacaq nə? Bir bakteriya varsa 2. 2 saatdan sonra 2-ci saatda olacaq 2 qatı da, yəni 2 vur 4. Sonra 2 vur 4, 8, 8 2 16, 16 2 32, 32 2 60'dır. Nə qədər saat oldu? 1, 2, 3, 4, 5, 6-cı saat. Bizə deyir ki, tam dolması üçün 6 saat lazımdır. Mənim bunun tutumu nə qədərdir? 64 bakteriya olacaq, tam da olsa. Bəs yarısı, 64-ün yarısı neçə eləyir uşaqlar? 64-ün yarısı 32 eləyir. Deməli, buradan burayacan olan ərazi bizim yarısıdır. Yəni, qabın yarısı buradır. Burada neçə saatdır? Bax, 1-ci saat, 2-ci saat, 3-cü saat, 4-cü saat, 5-ci saat. Deməli, belə çıxır ki, qabın yarısı 5 saata dolar. Cavab burada C variantı. Çox qəşəng yazım. Növbəti. Hə, bunu bax, burada biraz səhv edib. Bax, bu sualda. Bəli, bu sualda səhv edib. Cavab burada 116-dır məncə. Deməli, şagirdlər arasında bərabər bölsə. Deməli, şagirdlərin sayına bir x deyirəm. Bilmirəm axı nə qədərdir. Qələmlərin sayı dəftərlərin sayından 29% çoxdur. Dəftərlərin sayına bir d deyirəm. Qələmlərin sayı olur d üstə gələnsin 29. Çünki dəftərlərdə 29% çoxdur. İndi burada nədir? Məsələ, hər şagirdə 3 dəftər düşür. Deməli, hər şagirdə 3 dəftər düşürsə, həmin bu dəftər şagirdlərə daha doğrusu dəftərlərin ümumi sayı şagirdlər arasında bərabər bölünə bilər. Yəni D x-ə tam bölünür. Dəftərlərin sayı şagirdlərin sayına tam bölünür. Deməli 3 dəftər deyirsə, hər şagirdə 3 dəftər düşürsə, ona bunu mən nə etməliyəm? 3D yazmalıyam. Buna yazmalıyam 3D üstə gəl 29 yazmalıyam. Yəni 3D x-ə tam bölünür. Buradan mən görürəm ki 29-u bölməliyəm nəyə? Dəftərə. Yəni burada 3-ə ehtiyac yoxdur əslində. Yəni burada 29, baxın, 29. Dəftər də x-a tam bölünməlidir. X plus 29 ifadəsi də dəftərə tam bölünməlidir, belə deyək də. Dəftərə bölünməsi üçün onun, daha doğrusu x-a bölünməlidir. Bax, bunu x-a bölsəm, dəftər olsa x-a bölünməlidir demişəm. Deməli, 29 da x-a bölünməlidir. 29-un x-a bölünməsi üçün ən azından 29 sadədir. 29 nəyə bölünür? 1-ə bölünür. Bir də 29-a bölünür, düzdürmü? Axı, şagirdlərin sayı mən 1 götürənməliyəm, şagirdlər deyib də, ən azından lər çəkicisi var. Deməli, 1 deyil də. 29-un başqa bölənində var, şagird axı tam ədəd olmalıdır. 29. Deməli, şagirdlərin sayı 29-dur. Bunları sildim, şagirdlərin sayı 29 tapdım. İndi dəftərlərin sayı 29-a tam bölünür. Demiş, axı, bölünməlidir. Dəftərlərin sayı 29-a bölünməlidir. Və dəftərlərin sayı 29-a bölünürsə, bu dəftərlərin sayı 29x şəklindədir. 29x şəklindədir və x deməkdə, bəli, x demişdik, 29a şəklindədir. Qələmlərin sayı isə bundan 29% çoxdur. Yəni 29
A üstəgəl 29. Vəssalam. Bizə bilir ki, hər şairdə 3 dəftər düşür. Deməli, A burada 3-dür. Vəssalam. A-nı 3-ə vuranda, 29-u 3-ə vuranda dəftərlərin sayını tapıram. Yəni 87 dəftər var. Şagird səhv yazıb. Qələmlərin sayını soruşurdu. 87-nin üzərinə isə 29-u gələndə 29 vayt çoxdur qələm ondan. 87-nin üzərinə də 29 vayt gəlsəm, mənə verəcək nə? 116 qələm. Cavab burada C variantı olmuş olacaq. Təəssüf. 46 da məncə bir çox şagirdi çətinə salar və görər ki, bunun həcmini falan nədir, amma asan sualdır. Bir dülgər tərəfindən hazırlanmış qapılarla bağlı məlumatlar var. Dülgər 4 pəncərəli, baxın burada 4 pəncərə var və 5 pəncərəli qapılar düzəldir. Bu məlumatı biz şəkildən gördük. Həmişə oxuyandan sonra silin. Bildinizsə silin. Hər qapıya bir ədəd qapı zəngi qoyulmuşdur. Bunu da silin, baxın bir zəng buradadır. Bir zəng də buradadır. Hər qapıda bir dənədir. Normal olaraq. Dülgər ümumilikdə 16 ədəd qapı hazırlayıb. 16 ədəd qapı nə deməkdir? 16 ədəd qapı zəngi deməkdir. Çünki hərəsində bir dənə dax. Düzdürmü? Ümumilikdə də 86 ədəd pəncərə və qapı zəngi istifadə olunub. Hamısı bir yerdə 86-dır. Yəni pəncərənlə qapı zəngi bir yerdə hamısını toplayan 86-dır. Onu da 86-dan mən 16-nı çıxaram qapı zəngini. Qalar məndə nə? 70. 70 məndə biz nədir? Pəncərənin sayıdır. 4 pəncərəli x sayda olsa, 5 pəncərəli y sayda olsa bərabərdir 70 olmalıdır. Hamısının cəmi 70 olmalıdır. Və mən bir şey dedim. Qapıların sayı 16-dır. Yəni 4 pəncərənin sayı x, 5 pəncərənin sayı y toplayanda mənim cavabım 16 olmalıdır. Vəssalam. Burada isə aşağıdakı bu yazdığımı məndən nəyi soruşur? 4 pəncərələrinin sayını soruşur. Yəni x-i 4 pəncərəyə vermişəm deyə saxlayıram. Aşağını 5-ə vursaq, bu olacaq 5x, 5y hər birini də 16-nı 5-ə vuranda olacaq 80. Sonra isə bunları çıxsam 5y-lər gedər. 80-dən 70 çıxanda 10 olar. 5x-dən 4x çıxanda x olar. X bərabərdir. 80-dən baxın 70-i çıxsam 10. X nəyi demişdim? 4 pəncərələrin sayına. Deməli cavabımız D variantı 10 olmuş olacaq. Növbəti sual. Deməli lampa ilə bağlı bir sualdır. Mən oxumuşam şərti. Birbaşa deyirəm. Əgər 50 voltluq bir şüşə qab, 50 voltluq bir lampanı 40 saata doldurursa 50-ni 40-a vururam. Eləyir 2000. 150 voltluq bir lampanı 6000 saata işlətmək üçün nə qədər olacaq? 150-ni də 6000-ə vuranda deməli nə qədər olacaq? Bu 2000-i biraz buradan yazmayayım. 150.000 6000-ə vuranda olacaq nə? Ya belə yazaq da. Bax mənanı başa düşək. Mən 150.000-i 6000-ə vuran neçə qab alması üçün bir dənə qabın da 50 volt vurulsun 40 saat olduğuna görə bu aldığım cavabı, bu birinci cavabı bölsəm neçə qab olduğunu tapacağam. Bax, bu qədər bəsit. 150-ni vurmalıyam 6000-ə. Bölməliyəm 50-ni 50 volt vurmalıyam 40-a. Burada ixtisarlar var deyə hesablamadım. 50 ilə 150 qədər burada 3 qalar. 4-ün 0 ilə 1 0 gedər. 4-də də 604-ə vuranda burada 150 qalar. 150 3-də qalmışdı. Bir-birinə vuranda 450 şüşə qab lazımdır. Şüşə qabın təkrar istehsala göndərməsi lazımdır. A variantı şagird öz yazıb. Sonra şagird 48-ci sualı düz yazıbmı? Bəli, 24 yazıb. Bu suala çoxları 20 cavabını yazıb. Mən atdım bu sualı şagirdlərə elə belə. Deməli 40 günə görürsə bu təbii ki, deməkdir ki, 40-da 1-dir. İş məsələsidir də bu 60-da 1-dir. Bunları toplasaq bunlara 120 taparam. 120-ni 40-a bölündə 3, 120-ni 60-a 2, 3-ün ikinci cəmi 5, 120-yi də 5-i də ixtisar eləyərəm elə 5-ə. 1 bölünsün 24 alaram. Biz bayaqki saat məsələsində, iş məsələsində demişdik ki, 1 bölünsün 24 almışsansa onun tərsinə çevir, cavabın 24 olduğunu görərəm. Deməli, bu xaçə neçə günə toxunur? 24 günə cavab B variantı. Əhsən şagirdə. Deməli, 49-cu sual. Bax, kifayət qədər çətin sual hesab edirəm də, bu 49-u. Çünki 6-cı siniflərdə mən deyirəm də, mən tanışam 6-cı siniflərə. Ola bilər ki, başqa bilənlər var, o heç bilənlər heç. Amma bilməyənlər kifayət qədər 49-u. Şagird də bu sualı deyəsən düz yazıb, əhsən. Nəzirin hər bir marketdən, Nəzirin daha doğrusu bir marketdən 4 kiloqram zeytun alıb, 5 kiloqram pendir alıb.
və 200 manat pul verib. Demək ki, 4 kiloqram zeytun, 5 kiloqram pendir alıb, 200 manat pul verib. Amma kassir ona belə bir şey deyir. Sən mənə 6 da ver, 6 əzəyini də ver, olsun 206. Mən sənə 10 əzəyin qaytarım. Xırda pulu yoxdur da. Bu nə deməkdir? Yəni 200-ü 4 azalt da. 200-ün üzərinə 6 yəni 206, 10 çıxanda nə? 196. Yəni başqa sözlə 4 kiloqram zeytun, 5 kiloqram pendirin qiyməti 196 əzən imiş. Bu qədər bəsit. Cümlə nə oynayır burada? Sonra nəzrin isə deyir ki, mən sənə 20 əzəyini də verim. Yəni olsun nə qədər? 200 vermişdi də, oldu nə qədər? 220. Sən mənə 1 kiloqram daha pendir ver. 5 almamışdı. Bunu ilə 6. Zeytuna dəymə. Yəni 4 kiloqram zeytun qalsın yerində. Mənim 5 kiloqram pendirimi 6 kiloqram, 6 pendir olsun 220 manat. Ümumi pul. Xərc edeyim. Niyə? 200 vermişdim, 20 də deyir verim sənə pul. Vəssalam. Bu tənlikdən mən əgər bunları çıxsam, 1 kiloqram zeytunun deyir soruşuram, mən pendir taparam da. Bunları çıxsam alt-alta. Zeytunlar gedər. 6 kiloqram pendirdən 5 kiloqram pendir çıxanda 1 kiloqram pendirin bərabərdir 220-dən 196 çıxanda. Neçə eləyər? 10-dan 6 4 24 eləyər. Pendir 24 azeyindir. Vəssalam. Mən də əvvəldə yerinə yazsam, bax 4 kiloqram zeytun soruşur axı. Üstə gəlsin, pendir 24 isə pendiri 125-i 24-ə vuranda 120. Bərabər də 196 yazmışam yuxarıda baxın. Bu tənliyi yuxarıdakında yerinə yazıram. Pendirin yerinə 24 qoyuram. 196-dan da deməli 120 çıxanda 76, 4 zeytun bərabərdir 76. 76-nın da 4-ə böləndə zeytunun 19 azeyin olduğunu görərəm. Və zeytun soruşur məndən 1 kiloqram zeytun neçədir? 19 azeyin, cavab B variantı. Növbəti. Mən bu 50-ci sualda şagirdlə razıyam. Ola bilsin ki, səhv eləyim məndə. Deməli, nə edir burada? Şagird 124 qəpiyə və 1 SMS, 5 SMS, bax fikir verin. 5 SMS, 1 SMS hədiyyə verirsə, onda nə qədər də bunlar? 6 SMS edir də. 1 SMS də 2 qəpikdir. Düzdürmü? 1 SMS 2 qəpikdir. Bu qoyulsın. Baxın, bu 6-dırsa 6 ilə 5 ilə 1, tutaq ki, bir dənə də 5 SMS-də təzədən bir dənə hədiyyə qalacaq. 5 ilə 1. Bunlar nə qədərdir? İkilidir də, düzdürmü? Onda mən nə etməliyəm? 124-ü bölməliyəm 2-yə. 124-ü böldüm həmin ikililərə. 5 ilə 1, 5 ilə 1, o ikililərə. Olacaq 62. Yəni 62-ni də 62 dənə 5-1, 5-1, 5-1 var. 62-ni də mən 5 dənə SMS-lərə bölsəm görüm neçə hədiyyə eləyir. Bax, şagird düz yazıb, baxın. Məncə şagird düz yazıb. 62-ni də 5-5 bölsəm 12 tam düşəcək. Qalıq 2 qalacaq. Qalıq o vaxt lazım olardı ki, elə bir hal da yoxdur onsuz da. Bizdə 5-dən böyük falan vardı. Bir ədədi 5-ə böləndə 5-dən böyük olmaz qalıq. Məsələn, qalığa baxılmır məncə. 12 tam alıbsa, 12 dənə də deməli belə çıxır ki, pulsuz SMS alacaq bu. Deyir ki, neçə pulsuz SMS edəcək? 12 dənə. Tam 12-dir çünki. Cavab burada A variantı götürürəm. Amma ola bilsin ki, səhv eləyim. Burada 50-ci sualda ola bilsin ki, səhv eləyim, amma məncə şagird düz yazıb. Bu da bəsit sualdır. Bu şablon sualdır. 51-ci sual. Şablon sualdır. Deyir, düşərgəyə 40 yeni uşaq gəldi. Düşərgədə əgər x sayda uşaq var isə 40 gəldi. Bərabərdir. Çünki bizə deyir ki, bunun əvəzinə 40 şagird getsə 6 dəfə az olar. Yəni 6-nı vurmaq lazımdır. Həmin şagirdlərin sayından 40x-dan 40-ı çıxmalıyam. Bu bərabər olmalıdır. Həll eləsəm 6x çıx x 5x eləyəcək. 6-nı 40-a vuranda çıx 240. Sol tərəfə atanda üstə gəl olacaq 280. Düzdürmü? 5-ə böləndə x olacaq 56. Bizə deyir ki, yeni uşaqlar gəlməzdən əvvəl nə qədər idi? X sayda demişdim. Deməli, mənim aldığım x cavabdır. Cavab olacaq 56. B variantı şagird düz yazıb. Sonra üstə əlində olan 16 metrlik 8 ədəd 16 metrlik 9 ədəd 12 metrlik taxta parçalarını bərabər hissələrə bölünür. Analiz mümkün ən böyük uzunluğu olur. Şagird burada biraz başqa cür yazıb. Səhv yazıb təəssüf ki. Məncə səhv yazıb. Çünki gedişat biraz səhvdir. Baxın, burada həmişə nə edin? Metrlərə əbob tapın. Şagird vurub tapıb deyəsən. 16 ilə 12 metrə əbob nədir?
4'dür də, düzdürmü? Baxın, 16 metr, bir də 12 metrə əbob tapırıq, eləyir 4. 4 düzdürmü? İndi nə edəcəm? 4 tapmamışam. 16-nı böləcəm 4-ə. Eləyəcək 4. Axı 4 yerə böləndə neçə kəsim olur? 1 vaid az olur axı. Deməli orada bir dənə ehtiyatlı olun. 4 çıxılsın 1, eləyəcək 3 kəsim. Yenə 12-ni böləcəm nəyə? Aldım o əboba. 4-ə eləyəcək 3. 3 hissə. Amma neçə kəsim? 3 çıx 1, 2 kəsim. Hə, indi bunları toplamaq üçün burada bax 8 ilə 9 qaldı, istifadə etməmişəm. Mən 16 metrini nə almışam? 3 kəsim. Mən 8-i nə etməliyəm? 3-ə vurmalıyam. 8 3-ə vuranda deyəcək 24. Və 12 metrliklərdən nə almışam? 2 kəsim almışam. 9-u nəyə vuracam? 2-yə. 9-u vuracam 2 kəsimə. Olacaq 18. 24 18 topunda edəcək cavabımız 42. Təəssüf ki, burada cavab C variantı. Şagird düşünürəm ki, səhv yazıb. Mən bildiyim həll budur. Məncə səhv yazıb. Növbəti sual. Düz yazımı görəsən bunu. Deməli 6 gündən 1, bir də 16 gündən 1 qatar gəlir. İlk gündən etibarən növbətdə və birlikdə gəldikləri gündə daxil olmaqla kəndə ümumilikdə neçə səfər edilmişdir? İkisi birlikdə gəldiyi ilk gündən etibarən növbəti dəfə birlikdə gəldikləri gündə. Deməli 6 ilə 16-yı əkop tapırıq. O heç 48 deyir. Şagird yazıb. 48-i 6-ya böldükdə 8 alaram. 48-i 16-ya böldükdə 3 alaram. 8-dən 3-ün cəmi mənə 11 cavabını verər. İndi burada 11 cavabını verər. Axı burada əvvəldən də bir avtobus, bir qatar da gəlmişdi. 11-in üzərinə o 2-ni də gəlsəm, 13 cavabını alaram. Düz yazıb şagird əslində. Məncə düz yazıb. Deməli, əkobu 48-i 6-ya böləndə 11-dən avtobus eləyir. Daha doğrusu 8-dən avtobus eləyir. 16-ya böləndə 3 dənə qatar eləyir. Bunların cəmi 8-dən 3-ün cəmi 11. Və əvvəldən də bir avtobus və bir qatar da gəlmişdi. Bu da eləyir 2 dənə səfər. Ona görə bu nə olacaq? 11 ilə 2-ci cəmi 13. Məncə cavab burada B vardı, düz yazıb məncə. 54. Deməli 10 kiloqram yaş üzümü qurudularkən 7,5 kiloqram olur. Yaş üzümün 1 kiloqramı 5 azeyinə alınır. Qurudulmuş üzüm isə 5 kiloqramı 8 azeyinə satılır. Faiz nə qədərdir? Deməli yaş üzüm 1 kiloqramı 5 azeyinə alınır. Deməli 10-u 5-ə vuracağam. Yazıb burada 50, düz yazıb. 10-u 5-ə vuranda 50. Qurudulmuş üzüm isə 1 kiloqram 8 azeyinə satılır. Yəni qurudulmuş üzüm nə qədərdir? 7,5. 7,5-i də burada 8-də vurub alıb 60. Aha, düz yazıb. Və neçə faiz gəlirdi? Deməli 50 60 olubsa neçə faiz gəlirdi? Bunu tapmaq üçün 50-yi daxil birinci. 50 yazırıq. Yuxarıda isə bunların fərqini tapırıq. Böyükdən kiçiyi çıxırıq. 60-dan 50. Faiz deyilsə 100%-ə vururuq. 100-ə vururuq. Bunlar hesablananda 100-dən 50 qədər burada 2 qalar. 60-dan 50 çıxanda 12-yə vuranda 20%. 20% olduğunu taparam. B variantı. Növbəti. Burada biraz baş işlətmək lazımdır. 55-i səhv yazıb məncə artıq. Mənim düşüncəmə görə. Ola bilər ki, mən səhv eləyim. Məncə səhv yazıb. Burada biraz baş işlətmək lazımdır uşaqlar. Baxın. 1 ay, 3 ay, 4 ayı elə bölməliyəm ki, bax 1 ay, 3 ay, 4 ay. Bunların hamısının cəmi hədiyyə ay sayı 40-dır. Hədiyyə ay sayı 40-dırsa, ümumi hədiyyə ay sayı 40-dırsa, bax bunda yoxdursa və burada 40-ı necə yarada bilərəm? Baxın. Burada 0, burada 2, burada 3. Burada 40-ı nəyə, 2-ni nəyə vuranda 40-ı, 3-ü nəyə vuranda və 0-ı nəyə vuranda? Deməli çıxır ki, 2-ni vuranda da, düzdürmü? 2 ay olanı da. Yəni hansıdır bu? 3. Düzdürmü? Onda belə çıxır ki, 3-ü mən burada 20-yə vurmalıyam. 3-ü 20-yə vurmalıyam. Digər 20-ni isə mən 20 almışam da, 40 olmalıdır ümumi hədiyyə sayı. Digər 20-ni mən 4-ü 20-yə vursam çox olacaq. 1-i 20-yə vurmalıyam. Baxın, bunlar biz nədir yazdıqlarım 20-lər? Hədiyyə sayları. Burada deyirik
ümumi hədiyyə sayı 40 olardı. Yəni ki, 3-ü 20-yə vuranda, 1-i 20-yə vuranda mənim ümumi yazdığım buradakı 20, bir də bu 20 olacaq ümumi hədiyyə sayı 40 dənə. Niyə? Çünki bir ayda 0 olacaq. 0 olacaq. O 20 nəzərə alınmayacaq. Belə görsəndə 20. Amma bu birisi ayda isə 2 ay hədiyyə verirsə, o 2-ni 20-yə vuranda 40 olacaq. Fikrimi ola bilsin biraz çatdırmayım. Yəni ki, burada 20-ləri mən hara verməliyəm? O 40-ları ancaq 1-ə 3-ə. Və üstə gəlsin. 4 vur 0, 0 yazmalıyam məcbur. Niyə? Çünki mənim hədiyyəm artıq 20, 20, 40 oldu axı. 0. Bərabərdir. Bu mənə verəcək nəyi? Paketlərin ümumi ay sayını verəcək. Bunları hesablasam, deməli nə olacaq? 1 20-yə vuranda 20, üzərinə gəlsin. 3 20-yə vuranda 60. 4-ü 0-dan 0 edir. 20 60 üzərində 80 olmuş olacaq. Yəni hədiyyə aylar istisna olmaqla ya. Olacaq 80. Cavabımız C variantı məncə. 56 56 56-da uşaqlar. Belə iş məsələsidir də bu da. Baxın. 24 günə hamısı 3-ü birlikdə də, yəni 24-də 1 üzərinə gəlsin. Deməli 30-da 1 üzərinə gəlsin. 40-da 1. Bunlara ortaq məğrəz təbii ki 120 görürəm. 120. 120-ni 24-ə böləndə 5. 120-ni 30-a böləndə 3. 4. 120-ni 40-a böləndə 3. 5, 4, 9, o da 3, 12 cavabını alaram. 12-yə ixtisar aparsam, alaram 10-da 1. Bundan qabaqda 2 dənə məsələ dedim ki, 10-da 1 aldın, tərsinə çevir, yaz 10. Cavab olacaq 10 günə. Cavab A variantı şagirdə Həsən. Tərəzi aid bir sualdır. Şagird təəssüf ki, A variantını seçibsə səhv eləyib. Deməli, buranın çəkisi 30-dursa, bizə görürük ki, tərəzi bu formada aşağı düşüb. Deməli, bura ağırdır. Burada nədir? Hər birinin kütləsi A olandır. Burada neçə dənə daş var? Kubik var. 5 dənə eyni kubik var. Deməli, olacaq nə? 5A. Onda 5A nədir? Ağırdır. Yəni, böyükdür nədən? 30-dan. Baxın, 20 ilə 10-un cəmi 30. Buradan da A bərabərdir. 5-ə bölsəm, 6-dan böyük olmalıdır. Cavab burada B variantı olacaq. 6-dan böyük. 58-ci sual. 58-ci sualın ən rahat yolu variantla işləməkdir. Ən rahat yol. Düşünürəm ki, bu C variantı olsa, düz yazıb şagird Həsən. C variantı. Deməli, 3-cü gün olsa, söhbət hansı gündən? 3-cü gündən söhbət gedirsə, bu da gündə 3 kompüter düzəldirsə, 3-cü gün gedib düşür 7-ci günə. Burada onlardan nə var onda? 3, 4, 5, 6, 7 yazmalıyam, düzdürmü? Baxın, 3 kompüter düzəldirsə gündə, burada 3, 3-dən 7-dən 3-ə neçə gün var? Bunlar hamısı daxilcə. 7-dən 3-ü çıxaram, 4, 5 var. 5-i vuraram 3-ə, gündə 3 kompüterdə. Olacaq 15. Olacaq 15. Deməli, 15 qalsın, digər tərəfdən də 15 alsın, bərabərsə deməli düz tapmışam 3-cü gün. Deyək ki, əgər gündə 5 kompüter eləsə, 5-ci gün qutaracaq. Deməli 3-cü gündən 5-ci günə getməliyəm. 3, 4, 5. Neçə gün var burada? 3 gün var. 3 gün nə qədər kompüter? 5 dənə kompüter. 3-ü 5-ə vuran nə qədər olacaq? 15 olacaq. Baxın 15, 15 cavabını almışsansa yoxladığım variant düzdür. Çünki eyni sayda bir neçə kompüter eyni sayda kompüterdən gedir. Deməli sənin cavabın nədir? C variantı 3. Sonra bir dalğıcın oksigen balonunda 28 dəqiqə gedəcək hava var. Deməli 18 metr enir, 24 metr qalxır. Baxın şagird burada yazıb əslində. 24x bərabərdir 18y. Məncə yazmaq olar. Onda nəyə bu? 6-ya bölüb 4x-in 3y olduğunu görüb, qəşəng yazıb əslində. X-in 3k olduğunu yazıb, y-in 4k olduğunu yazıb. Və burada nə edib görək? Bunların cəmi, x-lə y-in cəmi nə olmalıdır? Deməli, burada dəqiqətlər bunlar, k-lar. 28 olmalıdır. Bax, fikir verin, yazıb burada. 3 ilə 4-ün cəmi 7k eləyir. 28 isə k-nın buradan 4 olduğunu tapıb. K 4-dürsə, tam da ikən ən çox neçə metr dənliyə iner. K 4-dürsə, aparıb burada yerinə yazsam y-də. Çünki məndən n-ni soruşur, 18-i soruşur. 18 burada m hissəsi idi. Düzdürmü? Deməli, 4-ü 4-ə vuranda 16 eləyər. Y-in 16 olduğunu taparam. Y burada yerinə yazsam 18-i 16-ya vuraram.
108. Burada da 18. 8, 8, 2. 288 alaram. Doğru yazıb mı? Bəli. Zaten burada D var idi 18. 288. Burada axırda bilməm neyini yiyib. O hissəsini görmədim. Baxıb burayızdan qəşəng yazıb. Razıyam mən də şagirddən. 288. Sonra belə bir sual var. Yaşla bağlı sualdır. Təəssüf ki, səhv yazıb. Bəli, təəssüf ki, səhv yazıb uşaqlar. Yəni belə bir şagirdin bu yaş məsələsini səhv yazmağı üzücüdür təbii ki. Məryəm ilə Aylin yaşları arasındakı fərq 5-dir. Baxın, mən əgər Məryəmin yaşını, baxın Məryəmi soruşursa Məryəmin yaşını həmişə x deyin, tapdığınız cavab olsun. Sonrasını fikirləşərsiniz, 2 il sonra hesablayarsınız. Məryəmin yaşını x desəm, əgər bunların arasında fərq 5-dirsə, onda Aylinin yaşı x çıx 5-dir. Çünki Məryəmin yaşını, Aylin yaşını çıxsam, x-dan x çıx 5-i çıxsam, x-lar qədər olacaq müsbət 5. Məryəmin indiki yaşına çatdığımda Aylin mənim indiki yaşına çatdığında nə deməkdir? X olduqda. Aylin x olması üçün normaldır. X çıx 5-in üzərinə 5 gəlməlidir. Onda Məryəm olacaq, x üstən gəlsin 5 olacaq. Bax 5 ildən sonra keçməlidir x olsun da. Bu da 5 il artmalıdır. Yerinə qalmayacaq ki. Və bunların hər ikisinin yaşları cəmi, yəni x üstən gəlsin 5 ilə x-in cəmi 75 olacaq deyir. Onda buradan 2x bərabərdir 70-ə. X də bərabərdir 35-ə. Vəssalam. Məryəmin 35 yaşı var. Tələsmə. C variantını seçmə. 33 səhv variantı. O heç. Şagird səhv yazıb. 35 də C variantı. Onu seçmə. Sənə deyir ki, 2 il əvvəlki yaşı neçə? Hə, 2 il əvvəlki. Şagird düz yazıb. Sən. Mən burada diqqətsiz edirəm. 2 il sonra gördüm. Mən dedim, axı bu şagird bunu səhv yaza bilməz. Düz yazıb. Əhsən 33. Çünki 35 yaşı var. 2 il əvvələ getməliyəm. 35-dən 2 çıxanda cavabımız 33 olacaq. Şagirdə təbii ki, əhsən düşür. Şagirdə əhsən düşür. Ümumi olaraq şagird məncə normal yazıb. Belə deyək də, super yazsa, hamısını yazsa elə əla olardı. Kifayət qədər yaxşı yazıb. Diqqətinizə görə minnətdaram. Bu tip videoların gəlməsi üçün WhatsApp-dan videonun altında həmişə WhatsApp qeyd olunur. Əgər sınaqlar olduqda mənim WhatsApp-ımdan yazın. Vaxtım olarsa əgər YouTube-a yerləşdirəcəm.